Salam aleyküm. Rus haberlerinden 22 fevralın haberidir. İrəvan Rus hərbi bazasını şərqə tərəf yer dəyişməsini mümkün sayır. Yəni Ermənistan razılıq verir ki, Ruslar Ermənistanın şərq tərəfinə yerləşsin. Bu gördüyünüz Ermənistandır. Ermənistanda yerləşən hərbi baza Gümrüdə yerləşir. 102-ci hərbi bazadır. Yuxarı şimaldır, sağ tərəf şərqdir. Əgər yeni bir hərbi baza tikməsinə icazə verirsə, onda Gümrüdən şərq tərəfdə bizim Tovuz rayonu yerləşir, Aksafa rayonu yerləşir, Qazax rayonu yerləşir. Yox, əgər bu xəbərdə Yerevanı mərkəz tutub, buradan şərqə hərbi baza qurmağı fikirləşirsə, onda bizim Kəlbəcər rayonundan Gədəbəy Daşkəsən yaxınlığında bir də Zod Qızıl Yatağı istiqamətində baza tikilməyini mümkün sayır deməli. Burada maraqlısı nədir? Əgər Tovuz tərəfdə baza tikəcəksə Ruslar, onda gələcəkdə Tovuz istiqamətdə, Qazaq istiqamətdə təxribat da törətmək fikirləri ola bilər. Yox, yaxşı tərəfdən baxsaq, onda bu yerlərdə işğalda qalmış Azərbaycan anklavları Yuxarı Əsfara, Barxudarlı Soflu, Gədəbəy tərəfdə isə Başkənd Erməniyə qaytarılmaq şərti ilə sərhədi bərkitmək niyyətindədir. Yox, Yerevan tərəfdən şərqə yerləşəcəklərsə, onda Kəlbəcərə Zod ərazisindən geçən yol var. Bu yolu açmaq niyyətindədirlər ki, güya ki, buradakı Rus bazası Xan kəndində olan Rus birləşmələrlə əlaqə saxlamaq üçün yol açılmalıdır. Və onu da ermənilərin istifadəsinə verə bilərlər. Belə bir taktika da ola bilər, Rusların belə bir oyunu da ola bilər. Burada Stepanakert yazılmağına baxmayın. Ermənilər öz ağıllarıyla ad verirlər. Google xəritə onu da dəyişmək istəmir. Mən sizə indi bunu yaxınlaşdırım. Görün bu Stepanakert hansı cəhənnəmə gedir, yerinə nə əmələ gəlir. Gördünüzmü? Yaxınlaşdırdıqca Stepanakert yazısı silinir. Yerinə Xan kəndi yazılır. Bu da ermənilərin, xaricilərin, xristiyan aləminin əlbirliyindən Azərbaycanın başına keçirdikləri oyunlardan biridir. Baxın, artsaq. Gördünüz, yoxa çıxır. Yaxınlaşdıqca yoxa çıxır. Bu bir psixoloji təsirdir ki, biz ermənilərlə bir yerdəyik, ermənilərə tərəfik. Olsunlar, şeytan da tərəfdarları çoxdur, ancaq gedəcəkləri yer yalnız cəhənnəmdir. Bu bazanın harada yerləşdiyini, hansı niyyətlə istifadə olunacağını bir müddətdən sonra biləcəyik. Sağ olun, salamət qalın.